Axşamınız xeyir, dəyərli seyircilər. Mən bilmirəm, yəqin ki, müşahidə eləmişsiniz, heç zaman debata çıxmıram, sual-cavaba çıxmıram. Çünki mən harada həmişə işlə məmnun asılı olmayaraq, müxtəlif ali məktəblərdə dərs demişəm və həmişə də çalışmışam ki, çıxışlarım hazırə formasında olsun. Yəni, bildiklərimi, gəldiyim qənaətləri, əldə elədiyim nəticələri tərəfi müqabillərlə bölüşüm. O cəhətdən də həmişə çalışmışam ki, mənim çıxışlarım mühazirə formasında olsun. Amma əsas mövzuya başlamışdan əvvəl mən istəyərdim bir iki misal çəkim. Böyük filosof Arthur Schopenhauer'dan. Schopenhauer'ın belə bir sözü var, deyir ki, biganəlik, laqeydlik, əzabın, kədərin ən ifrat formasıdır. Və əgər insan ki, öz əzabını, kədərini, çıxılmazlığını başa düşür, dərk eləyir və bu insanın ən böyük faciəsidir. İnsan ki, öz faciəsini, daha doğrusu öz çıxılmazlığını, əlasızlığını biganəliklə qarşılayır, artıq bu mütiliyin ən sonuncu mərhələsidir. Bu, böyük faciədir. İnsan dərk eləyir ki, mən artıq çıxılmazam. İkinci bir sözə deyir ki, əgər nökər, qul, müti nə qədər mütilik göstərirsə öz ağasına və elə bilir ki, ağası bu mütilikdən onu xilas eləyəsidir, bir qədər buna yüngül münasibət bəsləyəsidir, səhv eləyir. Nökər, müti, qul nə qədər mütilik göstərirsə, sahibi onun üstünə bir o qədər də çox yeriyir. Yadınızdadır ki, mən bir dəfə demişdim qulun üsyanı. Tapın, oxuyun və bir də Schopenhauer'un Mirkak Voli Pristavleniya bu əsərini oxusanız, bilərsiniz ki, insan öz faciəsini dərk eləyir. Faciə, hər faciəni də faciə kimi qəbul etmək düzgün deyil. O zaman ki, insan dərk eləyir ki, artıq mən çıxılmazam və çıxılmazdan barışırsa, bu, böyük faciədir. İndi bunu hərə öz bildiyi şəkildə bunu müzakirə eləsin sonra. Yəqin şərhlər vasitəsində oxuyaram bunu mən. İndi mən istəyərdim başlayayım Primakov barəsində ki, son vaxtlar bizim bu, necə deyirlər, gündəmi zəbd eləyib. Mən fikir verirdim və hamında üzr istəyirəm fikrinə, çox böyük hörmətlə yanaşıram. Heç kim də fikrinə kölgə salmaq istəmirəm və dediklərlə də 100% razıyam. Amma elə məsələ var ki, mən ona istəyirdim ki, öz bildiyim şəkildə yanaşım. Bir diplomat kimi. Bəyək dediyim sözlər bir alim kimidir, indi bir diplomat kimi. Bilirsiniz, Primakovun kim olmasını hamı bilir. İndi unutdurmağa çalışırlar, çalışmırlar, mən deyə bilmərəm, bir məsələni deyim. Səfir dedi ki, Rusiyanın səfiri, bunu eləyir mədəniyyət mərkəzi. Yəni ki, bu güya ki, səfirlik deyil. Nə deməkdir mədəniyyət mərkəzi? Mədəniyyət mərkəzi öz-özündə heç bir sözü ifadə eləmir. Mədəniyyət mərkəzi, mərkəz mədəniyyət mərkəzi, mədəniyyəti, yox, bu mənası bir sözdür. Mədəniyyət mərkəzi, mən açıq deyirəm, bu deməkdir, şpionsuz qinizdo, cəsus yuvası. Deməli, bir ölkə ki, bir ölkənin daxilində özünün mədəniyyət mərkəzini açır, bu, özünün mənsub olduğu ölkənin tarixini, mədəniyyətini, incəsənətini, ədəbiyyatını yayır. Yəni, bir növ misiyonerlik işini yerinə yetirir. Mən bunu sizə deyirəm, bir səfir kimi. Deməli, öz mənsub olduğu xalqını təbliğ eləyir. Amma bu məsələ daha çox dərinə düşür, Primakov məsələsi. Siz bildiyinizdən də daha qat-qat dərinə düşür. Və mən istəyirdim ki, bunu bir adam açsın, bir adam desin. Yəni ki, gördüm ki, yox, səti yanaşdılar bir qədər. Məsələ bundadır ki, əgər bir ölkənin səfirliyi, bir ölkənin daxilində nəsə bir tədbir keçirirsə, nəsə bir yığıncaq eləyirsə, dərhal həmin ölkənin Xarici İşlər Nazirliyinə məlumat verir, nota vasitəsi ilə. Təsəvvür edin ki, deməli, başda bir yazılır kompliment, üç abzasını ibarət olur kompliment. Yəni ki, misal üçün, məsələn, mən yazıram. Azərbaycan sizə məktub yazmaqdan, Azərbaycan səfirliyi sizə məktub yazmaqdan qürur duyur. Aşağıda gedir məzmunu ki, biz filan tədbiri keçirmək istəyirik. Axırda yenə bir kompliment gedir ki,
məsələni müsbət həll edəcəyini təqdirdə sizə minnətdarlığımı bildirirəm. Deməli, Primakovun sərgisinin, daha doğrusu Primakovun yubileyinin sərgisinin keçirilməsi məsələsi artıq bizim Xarici İşlər Nazirliyinə məlumat verilmişdir bu barədə. Burada iki məsələ çıxır ortalığa. Ya bu barədə məlumat vermişdilər, hökmən məlumat verməli idilər. Əgər məlumat veriblərsə, bizim Xarici İşlər Naziri bunu əldə eləyib, oxuyub, əhəmiyyət verməyib. Sual çıxır meydana. Niyə əhəmiyyət verməyib? İkinci bir sual. Ola bilsin ki, bunlar heç nə göndərməyiblər. Azərbaycan Xarici İşlər Nazirliyini məlumatlandırmayıblar. Onda belə çıxır ki, Rusiyanın səfirliyi, Azərbaycandakı səfirliyi, yəni ki, Azərbaycan Xarici İşlər Nazirliyini saymır. Bəla bundadır. Yəni, mən səni saymıram, tədbir keçirirəm. Sual çıxır meydana. Nəyə görə saymırsan? Azərbaycan belə çıxır ki, sən bir quberniyandır. Bu, Xarici İşlər Nazirliyini əgər məlumatlandırıbsa və sözsüz ki, bir tədbir keçirəndə, mən özüm dəfələrlə tədbirlər keçirmişəm. Misal üçün, məsələn, kitabın təqdimat mərasimləri, bir kitabların təqdimat mərasimləri, deyək ki, Müslüm Ağamayevin anım günü və yaxud da digər başqa tədbirləri, hətta Bakıdan da adamlar gətirirdim mən. Baxan deputatlar görür ki, mən 10-12 deputat çağırmışdım. Elədiyim tədbirlərə və yerli ölkədən də məsələn mən deputatları, nazirləri, nazir müavinlərini dəvət eləmişim. Hətta o baxır səfirin kəramətinə. Əgər səfir dişli səfirdirsə, bura baş nazir də dəvət edir, o da gəlir. Xarici İşlər Naziri də gəlir. Əgər zəif səfirdirsə, ola bilsin bura gəlir, bir iki deputatla bu kifayətlənir. Mən heç şübhə eləmirəm ki, bizdən də burada ən azı 3-4 adam iştirak eləyib. 3-4 nəfər iştirak eləyib bu tədbirdə. Və bu 3-4 nəfər iştirak eləyiblər, sözsüz ki, bunlar bildirmirlər kim iştirak eləyib orada. Və bu 20 yanvarda həlak olan şəhidlərin ruhunu incitmirlərmi? Axı, siz burada iştirak eləmişsiniz və bilirsiniz Primakov kimdir və Azərbaycanda 20 yanvar hadisəsinin təşkilində Primakovun demək olar ki, birbaşa əli olub. Hər sənə bunu yaddan çıxartmağa çalışırlar, hansı məqsədlər naminə mən deyə bilmərəm, Primakovu buradan götürmək istəyirlər. Həm Xocalı hadisələrində, həm 20 yanvar hadisələrində. Məqsəd nədir? Primakov kimdir? Mənim yadıma gəlir ki, mən 20 yanvar hadisəsini necə deyirlər, qeyd eləyəndə işlədiyim xarici ölkələrdə. Mənə həmin ölkənin Xarici İşlər Naziri çağırırdı. Filan cümləni çıxar, filan cümləni çıxar, filan cümləni çıxar. Təsəvvür edin ki, hər şeyi zərrəbinlə yoxluyurdu. Xocalı hadisəsinin özündə də. Bunlar bir yana qalsın, bunlar azmış kimi. Hətta Bakıdan da mənə göstəriş gəldi. 20 yanvarda Rusun adını çəkmən. Yaxşı, Rus bizi qırmayıb 20 yanvardan. Xocalı hadisəsində Rusun adını çəkməyin. Bə biz onda kim qırıb? Özümüz özümüzü qırmışıq. Bilirsiniz, o qədər ehtiyat eləyirik bu Rusdan ki biz. Axı, nəyə görə? Rusiyanın, deməli, Azərbaycandakı səfirliyi bu tədbiri keçirdi və bizdən də burada heç olmasa, mənə belə gəl ki, Xarici İşlər Nazirliyinin nümayəndələri olub, deputatlar da olub, bəlkə də başqa nazirliklərin mavinləri də orada olublar. Bu bilmərrə qəbul olunmalıdır ki, burada iştirak eləyiblər. Amma biz məsələdən ortadan yanaşırıq, birbaşa düşürük Nurlananın üstünə. Nurlana öz günahı var, onu da mən çatası yemindir. Bu bir. İkinci belə məlum olur ki, Azərbaycanın Xarici İşlər Nazirini saymırlar. Təsəvvür edin ki, Andranik Azanyanın dünyanın 7 ölkəsində büstü var, heykəli var. Sabah heç də Fransa səfirliyi Andranik Azanyanın yubileyini keçirsə, bizə deməyəsidir, bizi məlumatlandırmasıdır. Nəyə görə bizim Xarici İşlər Naziri bu səfiri çağırmadı yanına, niyə buna nota vermədi? Çox qəribədir. Bu nə işlə məşğuldur? Yaxşı deyə Xarici İşlər Naziri belə məsələləri bilmir. Onu yandırmır. Onun sinəsində olan ürək Azərbaycanın ürəyi deyil. Bəs 6 nəfər nazir mavini var. Onlar nə işlə məşğuldurlar? İdarə rəisləri bax. Hər birinin öz kurasiyası var axı. Bunlar etirazlarını bildirməli idilər Primakovun məsələsinə. Bildirmədilər, yox. Bilirsiniz, Sabirin bir misrası yadıma düşür. Saldıqca nəzər millətə heyrət edəcəksən. Nəzər saldıqca adam heyrətə gəlir ki, nəyə görə mən Rusun qabağından bu qədər qaçmalıyam? Sən demə, bizə yalandan deyirdilər ki, Ermənistan
Rusiyanın forpostudur. Biz Rusiya nəyik, mən belə bilmirəm. İkinci məsələ. Yaxşı, bu Slavyan Universitetində bunu yazıblarsa, Nurlaniyə bunu yazıb göndərə bilərsə, o da birbaşa bunu yazmalı idi Təhsil Nazirliyinə. Ola bilsin, Təhsil Nazirliyinə bunu bilməyib, çünki peşəkar deyillər heç biri. Mən hər çıxışıma deyirəm ki, peşəkarlıq lazımdır hər sahədə. Xarici İşlər Naziri məlumdur, peşəkar deyil. Ümumiyyət diplomatiyadan kənar bir adamdır. Xarici İşlər Nazirinin demək olar ki, 90-92% diplomatiyadan kənar adamlardılar. Nəyin hesabına gəlib ora çıxıblar Xarici İşlər Nazirinə məlum məsələdir. Amma bu səfir ki, bunu deyəndə ki, Rusiyanın səfiri bunu deyəndə ki, bilirsiniz, bu mədəniyyət mərkəzinin işidir. O bir məsələ yaddan çıxartdı ki, burada hələ düşünən beyinlər qalıb. Axı mən Sovetin devrindən çıxmış diplomatlardanam. Sovetin devrindən mən müxtəlif xarici ölkələrdə işləmişəm. Sovetin devrində və Sovetin, Rusun bütün fırıllaqlarından mən xəbərim var axı. Onun öz devrində mən dərdən qabıqdan çıxırdım ki, mənə inansınlar və mənə inandılar. Mən bunların inanılmış şəxslər olmuşam. Və ona görə bütün Rusiyanın apardığı siyasəti, daxili və xarici siyasəti. Mən bilirəm. Və Rusiya səfirliyi görünür ki, o bir Qazaxıstanda işləyib səfir eləməmsə, bir də burada görüb götürdüyü bu iki ölkə olub, o qədər də peşəkar diplomat deyil. Amma bunu bilənlər var axı. Mən Sovetin dövründə müxtəlif xarici ölkələrdə işləmişəm və ona görə bundan xəbərim var. Bunlar hansı siyasətə irəli sürürlər. Yaxşı, bu yazdılar, göndərdilər Slavyan Universitetinə. Və Slavyan Universitetdə bundan necə deyirlər, qol çırmalıyıb başladı iş görməyə. Və bunlar nəyə görə təhsil nazirinə göndərmədilər? Axı, bunlar hamısı yekunlaşıb göndərməli idi prezident administrasiyasına. Yəni, onlar da əhəmiyyət vermədilər buna. Əlbəttə. Çünki bunu Rus deyib. Rusun göstərişidir. Bilirsiniz, Primakov indi nə işləri görüb, Azərbaycan necə münasibət bəsləyib, çox gözəl. Amma məsələ bundadır ki, bizim o təhlükəsiz nazirliyi nəyə görə bəs bunu fikrindən yayındırıb, nəyə görə buna fikir verməyib? Biz telefonlara qulaq asırlar, hər yerdə telefonlara qulaq asırlar, bu məlum məsələdir. Və bunlar sözsüz ki, bu tədbiri görəndə, eləyəndə, axı, hər adamın öz xəbər gətirəni olur axı. Hər səfirin öz xəbər gətirəni olur, xəbər gətirəni olur hər diplomatın. Və bunlar bilmirdilər ki, Rusiya səfirliyində belə bir tədbir keçirirlər. Bu telefon danışıqlarının qulağısı bilmək olardı. Bu, bizim üzr istəyirəm, xüsusi xidmət orqanlarının ikinci böyük səhvidir. Birinci səhvi ondan ibarət oldu ki, bizim o keçmiş deputat onun danışığına qulaq asdılar və bunu verdilər bir nəfər adını çəkmək istəmədiyim jurnalistə, o da bunu yaydı. Jurnalistin günahı yox idi. Ona verəndədir günah ki, bu yazını. Mən 100 yerdə otururdum. Kafedə, restoranda, nəsə harada, bilirdim telefona qulaq asırlar. 100 yerdən qulaq asırlar, əhəmiyyət vermirdim. Bu işin xüsusiyyəti qulaq asmaqdır. Amma bunu yaymaq olmazdı. Amma bu işdə hökmən bula fəaliyyət göstərməlidirlər, bunu deməliydilər. Məlumat verməliydilər ki, Rusiya səfirliyi belə bir qəbih iş tutur. Bu da ötdü. Keçirəm ikinci məsələyə. İkinci məsələ bilirsiniz, milli qəhrəmanlar məsələsidir. Sözsüz ki, burada mən bayaq dediyim kimi, dünyanın 7 ölkəsində Azanyanın heykəli var, büstü var. Və bu da çox bunların milli qəhrəman kimi bunu qəbul edirlər. Və bu nə işlər törədi Andranik Azanyan? Azərbaycanları qırıb, kəsib, doğrayıb, buna müqavimət göstərən bizim bir qəhrəmanımız olmayıb mı? Doğrudan biz oturmuşuq belə qoyun kimi, bu da gəlib, kəsib bizi gedib. Heç kim buna müqavimət göstərməyib Azanyana. Mən bir şeyə sevinirəm ki, yaxşı ki, mən nə deyirəmsə, 5 gün tez, 5 gün gec, öz yerini alır. Biz siz nə demək istəyirdim? Mən Nicdə Qaragin məsələsini qaldırmışdım 2001-ci ildə. Və demişdim ki, ondan da başqa demişdim ki, özgə ölkənin vətəndaşları səfir işləyə bilməzlər. Və buna görə mən 2001-ci ildə, 2002-ci ildə başım nələr çəkdi, özüm bilirəm. Bir də mənim yaxınlarım. Amma məsələ bundadır ki, bizi 7-ci ildə, səhv eləmirəmsə, səfirləri yığmışdılar. Prezident administrasiyasından bir məsul şəxs gəlmişdi.
O da dedi ki, özgür ölkənin vətəndaş səfir işləyə bilməz. Mən nə demişəmsə, 5-6 ildən sonra qayıtdı. Çox qəribədir. Yaxşı ki, əybi yox. Mən dediklərimi öz təsdiqini tapır. İkincisi, mən demişdim ki, Nicdə məsələsini qaldırmışam, sonra üstünü ötdü bunun yarım ilə qədər, sonra bunun Nicdə məsələsi qaldırdı. Amma ki, yersiz idi bu qaldırılan. İndi mən sizə deyirəm, milli qəhrəman, bunlar Nicdə bunların milli qəhrəmanıdır, Drokanusyan bunların milli qəhrəmanıdır, Azanyan bunların milli qəhrəmanıdır. Bizdə milli qəhrəman yoxdur. Biz qəhrəman deyəndə 3 nəfəri gətirir gözümün qabağına. Babək, Koroğlu, Qaçaq Nəbi. Bundan başqa qəhrəmanımız yoxdur bizim. Babək İslam dininə qarşı döyüşüb. Koroğlu türklərə qarşı, Qaçaq Nəbi özünkülərə qarşı. Bu da bizim qəhrəmanlarımız. Başqa qəhrəmanımız yoxdur bəyim bizim. Amma təsəvvür edin ki, erməni biz deyirik ki, erməni kasıbdır, erməni vəziyyəti ağırdır, erməni yaşaya bilmir. Erməni hələ bu kasıb, hər kəsə inanmıram olan kasıb olmasından, Monte Melkonyana heykəl qoydular bunlar. Monte Melkonyana. Və Gürcüstanda, Axalkalakidə, Mixail Avakenə heykəl qoydular. Biz səsimizi çıxartmadıq. Yüngür varı üstünə ötdü ki, hansı ki Mixail Avakyan Qarabağda döyüşüb. Biz hələ öz qəhrəmanlarımızın heç birinə bir balaca da olsun bir büst qoymamışıq. Nəyə görə bilmirəm. Deməli, erməniyə gürlü atan da, erməniyə döyüşən də bu qədər elə vətən xaini kimi bir şeydir. Belə çıxır, mən belə başa düşürəm. Heç kimə biz qəhrəman deyib əbədləşdirə bilmirik. Amma təsəvvür eləyin, Azanyanın, indi bunu məsələ deyirəm, o taklat yazanlar ki, var prezident administrasiyasında oturublar, ola qulaq asınlar, lazım olar bunlara. Azanyanın bir heykəli var, təsəvvür eləyin. Deməli, Azanyan at belində oturub, iki atın belində oturub. Bir atdı, bir əyəqində açdı bu digər atın belində. Və atın da yəhərində həkk olunub. Bunu çikanka deyirlər belə bu formada. Deməli, burada yəhərdə də həkk olunub xəritə. Ermənistan, Azərbaycanın bir hissəsi bunların ərazilərindədir, Gürcüstanın bir hissəsi, Türkiyənin xeyli hissəsi, ayağını aşırdığı yerdə Balqaristanın bir hissəsi, Rusiyanın bir hissəsi, təsəvvür edirsə, iki atın belində oturub. Yəni, burada mənimkidir, burada mənimkidir. Və buna da heç kim Rusiyada bunu bilir və əhəmiyyət vermir. Nəyə görə əhəmiyyət verirsiniz? Bilirsiniz, Azanyanın heykəlini hətta qoyublar bunlar milli qəhrəman kimi Azərbaycanlıları, türkləri qırdığına görə buna heykəl qoyublar Soçidə, Armavirdə. Rusiya da bunu bilir, səsini çıxartmır. Biz də Rusiya deyə bilmirik ki, ay Rusiya, axıb məni qırıb, nəyə görə bunu heykəlini qoymasına icazə vermirsən? Rusiyanın öz ərazisinə qoyub bunu. Yaxşı deyək ki, Nicdə Qaragini qoyublar öz ərazilərində. Azanyana ki, Azərbaycanlılar qırdığına görə Rusiyanın ərazisində qoyublar buna heykəl. Heç onu buna etirazımızı bildirək. Biz o cəsarətin yiyəsi deyilik. Həqiqətən. Bunu deyə bilmirik biz. Bilirsiniz, mən bir şey fikir vermişəm. Biz deyəsən, ömrümüzün bu dünyanın ən son gününə qədər heç zaman erməni şərindən qutara bilməyəsiyik. Sovet devri var idi. Sovet devrində 460-dan çox deputat var idi. Bilirdilər ki, bir nə qədər erməni olmalıdır, nə qədər rus olmalıdır, raykom katibi o vaxt icra başçıdan, nə qədər olmalıdır erməni, nə qədər olmalıdır, nə bilim, nazir, proporsional bölüşdürülürdü. O zaman çoxlu, demək olar ki, yarı-bayarı ermənilərlə Azərbaycanlılar vəzifə sahibi idilər. Rus, erməni, Azərbaycanlı. Sovet dağıldı, yerinə gəldi xalq cəbhəsi. Xalq cəbhəsinin devrində də ermənilər yenə aş başında döşüydülər. Təsəvvür edin ki, xalq cəbhəsinin qılıncını dalı-qaba kəsən baxlarda Arif Yunus prezident administrasiyasında işləyirdi, informasiya şöbəsində. Ramiz Barsegiyan, üzrəm, Arif Barsegiyan. Heç kim bunu demirdi bir söz. Tofiq Qasımov bizim xarici işlər naziri idi. Mən Doğu xarici işlər nazirində işlədim, dəhşətə gəlirdim. Bir nəfər erməni var idi, xalis erməni, atası da erməni, anası da erməni. Sadəcə olaraq familiyasını dəyişmişdi. Tofiq Qasımov da bunu bilirdi və bununla da dostluq münasibətində idi. 7 nəfər də o zaman erməni işləyirdi Xarici İşlər Nazirliyində və bunlar tərəfədən yox idi. Başqa bir nazirlik var idi, Rabitə Nazirliyi, orada da ermənilər işləyirdilər. Yaxşı bu ki, xalq cəbhəsinin devri idi. Bunlar da tərəfətmədilər.
ermənilərə. Bu günlərim yap hökumətidir. Yenə ermənilər aş başında döşdülər. Və nə zaman biz erməninin şərindən qutarasıyıq? Heç zaman. Erməni bizlə ta gedə dünyanın axırına qədər. Bunlardan mümkün deyil xilas olmaq. Bugün deputatlar var ki, ermənidirlər, arvadları ermənidir, anaları ermənidir, bizlə eyni bərabər hüquqdadırlar. İndi mən toxunmaq istəyirdim bizim bu Müdafiə Nazirliyi məsələsinə. Müdafiə Nazirliyi, nə bilim, nə zamansa çıxışların birində, bu son vaxtların çıxışlarında biz, deməli, beynəlxalq təşkilatlar qoymur bizi torpağımıza alaq. Beynəlxalq təşkilatlar nə zaman ermənilərə icazə vermiş bizim torpaqlarımızı almağa gələndə? Üçün bu sözü deməkdir. Ümumiyyətlə, Müdafiə Naziri istifa verməlidir. O istifa verməlidir. Biz bu 26-27-ci ilə keçir, 1 metr torpaq almamışıqsa, amma bütün qəzetləri baxırıq, bütün qəzet deyəndə ki, bir qəzetimiz var da, ona baxırıq, Ermənistan dalana dirənib. Ermənistanın çıxış yolu yoxdur. Ermənistan məhv olur. Ermənistan məhv olub eləmir. Mən nə qədər qəzetlərə baxıram, bütün vaxt demək olar ki, saytlara girəm, erməni saytlarına girəm, rus saytlarına girəm, görəm, yalan söhbətdir. Bu bir ikincisi, Nəzməddin Sadıxovun orada olması, Zakir Əsənovun yanında olması Azərbaycan xalqı üçün, milləti üçün böyük təhqirdir. Böyük təhqirdir. Öz dilini bilmir və oturub orada. Bir qardaşı da oturub Ermənistan tərəfdə. Bu, heç bir qələmə sığan məsələ deyil. Bilirsiniz, biabırçılıqdır bu və biz də bunu dözürük, uduruq. Nəyə gözləyirik, kimi gözləyirik və niyə gözləyirik? Mən dedim, Xarici İşlər Nazirliyimiz bu sifətdə, saymırlar, tədbir keçirir, bizə məktub göndərmir. Əgər göndərmirsə, deməli, saymır. Göndərirsə, niyə buna biz... Necə deyirlər, etiraz etməmişik. Nurlaniyə məktub göndərirlərsə, o birbaşa deməli təhsil nazirliyinə. Təhsil naziri baxıb deməlidir prezident administrasiyasına. Bu da əhəmiyyət verməyib. Bilirsiniz, mən bir söz deyim sizə. Nə qədər ki, mən sağam, nə qədər ki, mən düşünən beynim var, nə qədər ki, mən, necə deyirlər, bunun bu dünyada baş verən hadisədən baş çıxardıram, mən millətimi yatmağa qoymayasıyam. Həmişə ayıq saxlayasıyam. Elə saxlamalıyam ki, bunların əsəblər tarıma çəkilsin. Yatmamalıdır millət. 27-ci ildir bizim müdafiə naziri. Yaxşı, deyək ki, Səfər Əbiyev idi, Məhməd Rəfi idi ondan əvvəl, nə bilim kim idi. Biz nəyə nail olmuşuq? Hər 3 ildən bir silahlar almışıq. Hər 3 ildən bir. Vaxtı ilə deyirdi ki, lazım gələrsə, istənilən vaxt, sonra gəldi ki, qan tökülməsini istəmirik, beynəlxalq təşkilatlar. Yaxşı, bu üzr istəyirəm, bu deyirdi ki, mən Ağdərə üzr istəyirəm, aprel bu döyüşlərində biz getmişdik, Yervanın bir addımlığındaydıq, misal üçün deyirəm, Şoyqu zəng edir ki, geri qaydın, biz də geri qaydıq. İndi bu saat Şoyqu oturub Yervanda, bu saat yoxdur, obrazım deyirəm. Silah da verdi Ermənistana, təzəlikcəl. Və dedi ki, əgər Azərbaycan və Türkiyə tərəfdən Ermənistana təhdid olacağı təqdirdə, biz Ermənistanın tərəfindəyik. Biz amma adı Primakovun adını çəkməyə qorxuruq. Görün, nə vəziyyətliyik biz. Deyəcəklərim bu qədər. Yenə deyirəm sözümün axırında, ayıq olun, millətçilik, millətçilik və ifrat millətçilik bizim yeganə çıxış yolumuz budur. Əgər o nazirliklərin ki, adını mən çəkdim, əgər bunların sinəsinin altında döyünən ürək Azərbaycanın ürəyi olsaydı, damarlarını axan qan Azərbaycanın qanı olsaydı, heç olma bir qədər kədərlənərdilər və öz çıxılmazlığımızı özünü başa düşərdik, sözün əvvəlinə qaydıram mən. Yenə Sabirdə misal çəkirəm, oxumaqdan payımız yox yazılan qismətimiz. Nə isə, gecəniz xeyrə qalsın.